Ben Ali Şamil Hüseyinoğlu. İlk dəfə bu Türkiyə gəldiyim yer Kayseri olub. Orada Erciyes ailəsində Zəfər qurultayı keçirilirdi. 1992-ci ildə 3-cü Zəfər qurultayına qatılmışdım. Oradan da Dəvəliyə gəldim. Dəvəliyə arkadaşlar bizi gətirəndə Seyrani'nin kitabını gördüm və aldım. Seyrani ilə ilk tanışlığımız 92-ci ildən olub. Ondan sonra mən Seyrani'ni Azərbaycanda tanıtmaq, eləcə də Türkmenistanda, Özbekistanda tanıtmaq üçün əlimdən gələni əsirgəməmişəm. Seyrani'nin simpozyumunun burada düzəldilməsinin ideya müəlliflərindən, arzulayanlardan birisi də mən olmuşam və bugün də sevinirəm ki, artıq bu bir dəfə Dəvəldə simpozyum keçirməklə bitmədi, ikincisi oldu və gələcəkdə də mənim arzum budur ki, Seyrani simpozyumu yalnız Dəvəldə keçirilməsin. Biz nəzərdə tutmuşuq ki, qarşıdakı illərdə Azərbaycanda, Özbəkistanda, Türkmenistanda, eləcə də Qazaxıstanda bu simpozyumu ardıcıl olaraq keçirək. Burada həm simpozyumda Seyrani'ni tanıdacaq, həm Seyrani'nin timsalında bizim Qaracaoğlunu, Dadaloğlunu, Yunus İmrəni. Mən eski zamanlarımıza baxıram, Qaracaoğlanın, Seyrani'nin, eləcə də Dadaloğlunun və bizim Əmrahın şeirlərini Türkmenlər, Azərbaycanlılar bugün oxuyanda daha iyi başa düşür, anlayırlar. Nəinki bizim İstanbul'da yaşayan gənclər. Onlar bu məsələni daha da genişləndirməliyik ki, həm gənc nəsil burada olduğu kimi Azərbaycan aşıqlarından da Ələsgəri, Tıfarqanlı Abbası, Xəstə Qasımı Seyrani qədər tanısınlar, sevsinlər.